Qusar rayon dairəsində bağ salmaq istəyənlər üçün əla bir təklifimiz var. Xudad-Quba yolunun üstündə Lukoil zapravkanın düz arxasında 5 hektar kənd təsərrüfat təyinatlı gözəl bir torpaq sahəsi satışa çıxarılıb. İstəyirəm həmin yerlə sizləri daha ətraflı yaxından tanış edim. Quba şəhərindən təxmini 18-20 kilometr yol məsafədə Xudad-Quba magistral yolunun üzərində Lukoil yanacaq doldurma məntəqəsinin arxa hissəsində əsas yoldan cəmi 150 metr içəridə 5 hektar kənd təsərrüfat təyinatlı geniş torpaq sahəsi satışa çıxarılıb. Ərazi tam düz qara torpaq olmaqla becərmə və bağ salmaq üçün ideal şəraitə malikdir. Su xətti yaxınlığından keçir, işıq və internet xəttləri sahənin kənarından keçir. Yol isə düz torpağın yanından keçdiyi üçün rahat giriş-çıxış mümkündür. Torpaq həm şəxsi kənd təsərrüfatı yaratmaq istəyənlər, həm də uzun müddətli kənd təsərrüfatı layihələrinə sərmayə qoymaq istəyənlər üçün çox münasib seçimdir. Sənədlər tam qaydasındadır, qiymət sahibi tərəfindən razılaşma yolu ilə təklif olunur. Ətraflı və geniş məlumat üçün bizimlə buyurub əlaqə saxlaya bilərsiniz.